Salam əziz izləyicilərim, kanalıma xoş gəlmişsiniz. Bugünkü videomda çox ləzzətli, bananlı pecinilərin hazırlanma qaydası sizinlə paylaşıram. Hazırlanması çox asan olan ləzzətli pecinilərdir. Çox yumuşak, içi bananlı bir pecinilərdir. İndi keçək hazırlanma qaydasına. Qaba bir bütöy, bir də yarı banan doğramışam. Bunları çəngəllə əzirəm. Robotdan da keçirtmək olar. Yüz gram yumuşalmış kərəyəq əlavə edirəm. 4 yemək qaşığı şəkər tozu. 2 yumurtanın sarısını. Yarım çay qaşığı vanil. Qaşığın ucunda az sarı kök rəngi üçün əlavə edib. Bunları da yaxşı-yaxşı qarışdırıram. Un götürmüşəm, 2 stəkan yarım ələnmiş hissə isə bura əlavə edirəm. Unu apardığı qədər istifadə edəcəm. 1 çay qaşığı qabartma tozu qarışdırıram. Yenə un əlavə edirəm. Əlimlə qarışdırıb xəmir yoğururam. Xəmir üçün 3 stəkan un istifadə edirəm. Stəkan ölçüsü 200 ml belə bir xəmir alınır. Yarı ayırdığım bananları belə xırda hissələrə bölmüşəm. Hazırladığım xəmirdən belə xırda parçalar kəsirəm. Masaya biraz un səpirəm. Əlimdən üstündən belə sıxaraq açıram. Doğradığım bananlardan xəmirin içinə yerləşdirirəm. Kənarlarını yapışdırıram. Bərk yapışdırıram. Əyib belə banan forması şəkli verirəm. İstənilən şəkildə hazırlaya bilərsiniz. Hamısını belə eyni qaydada hazırlayıram. Peçeniyaları hazırlayıb yağlı kağız sərdiyim formaya düzdüm. 180 dərəcəlik sobada 20-25 dəqiqə bişirirəm. Bananlı peçeniyalarım pişdi, hazır oldu. Çox yaxşı pişib. Üstünü qızartmırıq. Üstünə şəkər kişanı səpirəm. Çox dadlı, bananlı peçeniyalardır. Siz də hazırlayın. Hazırlayıb, yəni hər kəsə öncədən nuş olsun deyirəm. Videomuzu bəyənməyi, dostlarınızla paylaşmağı və kanalımıza abunə olmağı unutmayın.